sağırlar, bəlkə dura. Və yaxud dostlar, uşaqlardan da sağırlar. Amma hamı bir yerə məhkumdurlar, deyilsin ki, söz verir, vədə verir. Və iştirak edilmək də həm yerdə, elə vaxt olur, çünki sözümüz elə Həzir Əhməm də eyni zamanda, bəlkə də bu gənclər çağırır, elə vaxt o bir gündə üç yeri verməyə məhkul olmuşdur. Məqsəd, o dörd ki, sən üçündə də iştirak edirsən. Məqsəd olur ki, əli adını sağırlar sən oraya. Hər etsin Allah da sağırdı, onun məclisidir. Buranın başı, ayağı, böyüyü, kiçiyi, bu da etsin yox. Bu hamı əli əhsabı qomadıdır. Bu gün gəlmiş ki, o Peyğəmbər əlini qaldırmamışdır əli əhsabı, əli yıxındır. Bura bədi yıxındır. Burada əlini qaldırırlar, onu biz də onu beynət edən adamlarıyız. O adam var ki, onların bizim ulu babalarımız oldu orada. Nəsillərin, nəsillərimizin nümayəndə, son 3 nəfə oldu, 5 nəfə. O adamlardan ki, o beynətdən bu kələlər qalırlar, bu həmin insanlardır. Burada bir xəndir yıxındır, burada həmin ökündür. Bu cində o həzdən qaydanlar var, hər zamanlıdır. Yəni, heç də deyişir. Deyişən zaman var. Amma o zaman elə bir şeydir ki, insanı daha da qüvvətləndirir. Peyğəmbərimiz də buyurur ki, mən heyran olan insanlara ki, məni görməyə, görməyə sevdiklər, yaradanlar edəcəklər. Onlar mənim ən yaxın qardaşlarımdır. İndi biz də həmin insanlar ki, əli əhsabını görməyə, o ki, onu əlində beynət etməyə, onu qəbul etmişik və onu görmədən bu günə gəlib çıxmışıq. Bu da mən, deməli, axıra saxlamışam ağaları. Çünki Xanım kəndinin axında iştirak edib bizim Hacı Sıravəli qardaşımız. Mən istəyirəm ki, bir neçə kəlmə hazırlayıb, buradan gəlmişsiniz, xarş edəmdir. Çox çalışıq, necə öz kəndlərində hazırlayıb, orada da söz alınır. Amma bugün bu qədəs bir gündür, sizin danışmalı olduğunuz bir gündür. Ona görə bir neçə kəlmədən xarş edəyib sizinlə. Buyurun. Haradasın, gəl buradan. Bismillahirrahmanirrahim. Gözəl gündə nəsib oldu bizlərə sizin önünlərlə görüşmək. Bu gözəl nəfəslərə bahın olub qarışmaq, bu böyük bir nemət oldu. Mən Sultan Dərdik ağamız mucizə eləyəndə bu nemət sözün şəkli var, hamısı nemət oldu bizlərə. Bu özür nemətdir. Hazret Əlinin bunda iştirak etmək, əlişmək, məclisin iştirakçısı olmaq, bu nemətin şükür olmalıdır. Bunlar boş-boşuna dövür, bunlar dəvətsiz dövür. Hazret Əlinin dəvəti olması idi, biz orada yox idi. Allah dedi ki, mucizəsində biz hər gün deyərik, namaz qılan da, qılmayan da bu Fatihəni oxuyarıq. Fatihə bizim qəlbimizin bir parçası, bizim millətin. Dəfin yerində, məclisdə mənasız bilən də, bilməyən də bu şəhərməni işlədir. İyyəkə nə'budu və iyyəkə nəstəin. İhdinə sıraqlar müstəqim. İlahi bizi düz yola hidayə edir. Elə bu kəlmələrimizi, bu kəlməni deməyinizdir ki, bizlər bu məclislərdə iştirak eləmək bizə nəsib olur. İlahi nemət verilir kəslərin yoluna bizi hidayə edir. Deyənlər və əhəlbəyidir. Nemət bulardır. Allah'a həm sənə edirik, şükürlər edirik ki, bizi bu nimət verdiyi kəslərin yoluna hidayət edib, onların nəfislərində iştirak eləməyi bizlərə nəsib edib, əgər bir zərrə şükürdən qəbul olsa, o böyük bir feyiz bizim üçün. Allahdan bir şey istəyəndə də bu şükriyyətdən çıxartmamaq lazımdır. Eyni halda yanmayan niməti istəyəsən, biz əlində olan nəyətin şükrünü də etmirsən olmaq. Allaha şükürlər edirik bizi bu nəyət və əli.
meclisinde bizlerine nasip edeyim ki iştirak edeyim. Ve sözleri de bu Qadıxum büyük, əzəmətli bir bayram münasibətindən təbrik edirəm. Hoş gəlmişsiniz. Ve arzum da budur ki, bu məclislərdən bir nəsib olmuyor. Allah'ın duam budur ki, hər il bizlere nəsib olsun bütün kəndlərdə, geçsə zamana kəndində yox, bütün kəndlərdə bizler biraz həm sayca az, həm də balaca kəndlər bizlerle de bu mürudda keçirilsin. Sonra matemleri ilə bağlayan bütün dini mərasimlər hamısı keçirilir. Qədrətinin başı olmaqla inşallah. Allah Teala bizi bir-birimizdən ayırmasın. Allah Teala bizi İmam Zamanın bayrağı altında bahəm bir versin inşallah. Allah Teala bizlərin hamına nəsib eləsin. Çok sağ ol. Allah kabul etsin. Allah var etsin. Əziz Çırağı Əlinin babası da Əli Məhdahoğlu. Beşəd Çırağı Əlinin var. Əli Məhdahoğlu. Onun da ruhuna bilən salavat zikr edir. Allah! Allah! Hər kənddə, hər yerdə ki, bugünkü dil qeyd edirlər, onların da salavatlarına ucal bir salavat zikr edir. Allah! Səhərdən maaşınam dedi. Danışına başladı. Sən nədir? Bir dən şeirdir. Yox, mən bu günləri, necə deyək, iflası olmuşam. Sizin məhəbbətinizlə bu şeirlər ki, deyildi, onları eşitmişəm, məst olmuşam. Mən məst deyib, kifayət edəyək, ağadan xaric edəyək, yeşin olaraq bir şeir düşün. Mövzə eləmək öz yeri var. Şeir də bir mövzənin bir növü dəsində. Bir forması. Özellikle de formadır şey. Onu nesle çevirmek çok çetindir. Şehrin dili, bu neslin dilinden, söhbetin dilinden çok dərizdir. O aynı zamanda da bazen bizim şehrin daha da çatırmadan. Neyin ki bir sözü onda bir tekrar edersen, halini böyle bilirsen. Neslinden böyle edersen. Birinden şehrinle böyle edersen. Kimden diyor? Ben onu da qeyd edelim. Ben çok şehr okumuşum. Bunlar ben çok şehrim. Kelamı okumuyor ben. Bu oxuduğum Bəliyullah Kəlamı Zəncanının şeiridir. İki dənə, üç dənə səfara deyilir. Beytini oxumaq istəyirəm. Beytini yox, bəhtərinə. Bu söz fələ əhzadır, fərmayiş fahadır. Faha sözü ərzişdə, üçün lövdəyi lavadır. İblaq eləyib xərqə, bir cümlə ki zibadır. Agah olun, ey ümmət. Əmrin sizə mücradır, mən hər kəsə Mövlayəm, Heydərim mən Mövlayəm. Mən Hudum ola, Məhəzə Əmin ola, hər kim mən rəhbəriyəm, Əli Yolun rəhbəriyəmdir. Heydər Əsədullahdır, bir adi yedullahdır, tavzi səri xərqəllah, yari səmədullahdır. Həm mərifəti çoxdur, həm mötəmədullahdır, rükmi hərəmullahdır, zikri əhədullahdır. Məmuriyyəti məqam, İblad, təvəlladur, mən hər kəsə Mövlayəm, soyucamdır, Heydər Mövlayəmdir. Heydər bilirsiniz kimdir? Qənlərdə müqavimdir, Peyğəmbər İlamlıya. Heydər bilirsiniz kimdir? Qənlərdə müqavimdir. Hamuzdan alıb sibqə, Allah özü alimdir. Həşrə kimi darani, şəxsiyyəti daimdir, 11 qarası hüccət. Ahirdəki qaindir, ağləmdə əhədkəhdir, siddiqəyi kübradır, mən hər kəsə Mövlayəm, Heydər Mövlayəm. Külli Rüsulün nesli öz sürümlərindəndir, bütün Peyğəmbərlərin nesli öz sürümlərindəndir. Ham, külli Rüsulün nesli Peyğəmbərdir, bütün Peyğəmbərlərin nesli öz sürümlərindəndir. Amma mənim övladım Heydər Şəkərindəndir. Peyğəmbər deyir, mənim neslim Əlinin sürümündəndir. Amma mənim övladım Heydər Şəkərindəndir. Gülzar-ı vilayət başı Firdovs-ı bərindəndir.
Kur'an'ın eli aga zihni zəbərindəndir, gəncliyinə imandır, avliyinə təqvadır. Mən hər kəsə Mövlayam, Heydər o da Mövladır. Kur'an'daki ayat tovsif-i riza vardır. Hər ayənin altında bir kənzi xəfa vardır. Bismillah Kur'an'da gör nöqtəyi ba vardır. Əl-Fatihə ta ənnaz, çahmət-i səna vardır. Mistad-ı təmam ayət, bu ayət-i üzmadır. Mən hər kəsə Mövlayam, Heydər ona Mövlayam. Bu Peyğəmbərin dilindən bir ha, ey mühürüm olan Hüccat, ey həcmə hüzmin yetmiş mühürəm. Bu hükmü cədirimdir. Hər kəs gedə, hər şəhrə məmur səfirimdir. Peyğəmbər məndən eşitdir. Bu sözləri bütün sizə, siz hamız mənə səfirimsiniz, elçinsiniz. Hara geçsin? Avize-i yuş olsun. Kulağınızda bir asılsız bu. Avize-i yuş olsun. Peygamber qədirimdir. Qədirdə bildiğim sözdür, qədirdim. Mən xoşdur. Mən xoşdur lövlatəm. Heydər də becirimdir. Mənlə onun imzası hər yerdə bir imza bulur. Mən hər kəsə lövlayam. Heydər də lövlatəm. Mən elə biləm ki, Öz sizə buyurun, gəl deyin. Onu bitir də. Yaxşı. Kim Heydərə yar olsa, Allaha olub hami. Hər kəs bunu incitsə, inkar edir İslami. Söz vəhli ilahidir. Birdən atılər hami. Məndən getirin külli, dünyayı bu peyğami. Danışgəl xilqətdə, hər elmə bu daradır. Mən hər kəsə mövlayam, Heydər bunu mövlayam. Taha-i əminəm mən, bu sözlər əmanətdir. Gəl eyləməsəm eylən, nöqsan-ı risalətdir. Təmamən nəqd-ı risalətə. Gəl eyləməsəm eylən, nöqsan-ı risalətdir. Mənzul bu sözlərdən ibnad-ı vilayətdir. Dəryay-ı vilayətdə göhər bu dilaradır. Mən hər kəsə mövlayam, Heydər onu mövladır. Ey şiəy varəsdə, iz eyləmə hər kəsdə, təsdiq güvüləndiydə, əvvəl Heydərə babəsdə, Mövlaya adın yazdıq, sərbaz-ı kəmərbəsdə, gör kimlər olub qurban, bu ad, məram üstə, pöşdi, dərs uzanda, qurban, o da səhradır, mən hər kəsə Mövlaya, Heydər ona Mövladır. Birinci əlinin müdafiəçisi bu vilayətin birinci şeyhi Zəhradır. Mən hər kəsə Mövlayam, Heydər ona Mövladır. Ey salih-i hərraq, ürfan ne çətin yoldur. Səndən sonra zərfiyyə peymanələri doldu. O səhnə çıxıb yatdan, bərnamə bərək doldu. Dərbari vila yandı, gülzari vəfa soldu. Həlsəndi buyurmuşdur, qədri əli əladır, mən hər kəsə mövlayam, Heydər ona mövladır, Peyğəmbər də bana salavat edir. Mən qısa oxuyun, mən əzir bunu bir iki də şeyrim var, amma mən baxdım, gördüm ki, bu şey mən yazdığım şeylərdə güclüdür. Buna görə bunun kəlamı zərcanımızdır. Sadəcə biz Arif Nəbiyyəti onu ilə bir yerdə təsifadə olmuş ki, görüşmüş ki, əzbərə. Onun da salamatına bir dənə salavat edir. Allahümə səlləm Məhəmməd, Qadir Məhəmməd, Həcik Həcik. Həsoba Allah salamatına, Uza salavat şəriyə. Görüşlərdən, mərasimlərdə bir-birinlə görüşə bilirik və yaxud da televiziya vasitəsində bəzən telefonla zərinlə belə danışmaq olur. Amma sözündən, şeyindən göründüyü kimi ürək yanan bir insandır. İnsan ürək gəlir, yansır ki, bir işlər müəbbəliyyət qazansın. Yapmasa, hər hansı bir işdir, fərqi yoxdur, hər hansı sahədə olursa ol,
Yüreğimi yansır bırakan yakın var. Bu duvarla bağlayan dedim ki sizi de erken şey edeyim ki zorlu zaman atılsın, şirin lehmimizi eşitsin. Dediler ki ben de bu mahtaya yok da evvel salından geldik. Ama ne diyorum, iki gün vaktimiz var, çağırırız. Bak iki bile yazdılar. İki bile yazdılar, o da öğrenciler. Bu maşallah. Demek ki olur da, ha şöyle, olur. Demek ki istesen olur. Tebdalı der ki, öyle şeyler var ki, ümmet hamdı diyeceğim bunu. Öyle mövzular var ki orada tebdalı diyor. Her insanın mövzusunda ne sen? Hele başına yapacağım. Özü geldi. Özü geldi. Özü geldi. Özü geldi. O hocamızı daha Allah'ım da tanrı sağ olasın. Bilmem geldi dersen bak. Hani geldi ne diye gelmemiş. Ha. Demeli o seni yanlış oldu derdi seni geldi de. Hastayı da herkese bir yerde yeterlendiğe gitti soru geldi başlıyor. Demeli bir yerde bir şey oldu. Etmezsen sizin gibi maaşa hem Erdoğan kalksın böyle başlıyor bu kadar. Üç tane bekliyim ondan da ben yüreğim istiyor. Bunlar bazen. Deməli, etməsən siz gülərin Van şəhri Mərdan qapısının qeyri mümkün asasən Rövzəyi Rizvan qapısının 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 Əldən istər nicatı o rafilərə ya nərə vazı ki vafir dəyir Mərdan qarşısın hər qapı həqqə yedirməz səni axtar çətini yoxsa nəfsliyə nə var açmağa şeytan qapısın Burada qoyulabı yəməz Sen öşüve bak, bu yemin mur edeyim ha? Süleyman kapısın. Kafeden ne kadar kalktı bir dövrede ki dağıtır şafirinin malını Müslüman kapısın. Eşkın alemde Ali eşki değil, sen ne müsal? Hoşuna min yol açıp bağlama hidran kapısın. Bu kapının için bir azar var ki sedafet bir adı, ki cezazade asal sil ile sultan kapısın. Can kuşum. Şəhli, necə şəhli göndərəri, o ziyarət özünü bir dəfə canına qarşı, Allah'ın qarşısını, yaşamlarına, yüzyənlərə, ağır sildirdim. O zəvəzi arada eşit, mən səhrədə dedim bunu, gəldim oturdu yerinə. İndi qayda qanununa görə, əkabir öyrənə məhzisə ağır gələrdə, yüzyilə sallar məhzisdə. O ki, bərasın qarşı, sıxanlı məhzisə, gəl yanına keçirdi, şey yanlıdır. Deyəm ki, bir dənə. Müstəlidirlər, ikincisi yox. Bizim onu yazı vermək. Bizim yazı vermək. Amma onu sən yazmamışsan. Mən onu sən yazmamışsan. Dirəm, yox, mən boşa düşməyəm. Dirəm, yox, mən öz şeyimi yoxdurum. Sən yazmamışsan. Biri çıxdı qeyfi. Sonradan başlısın, o demək istəyir ki, yəni ki, onu sənə yazdırıblar da, sən öz işində yox bu. Bəzən elə baxdı, o kişi elə gözəl gəlir ki, həqiqətən o tər, Sənin məhəbbətin ona çatmaz. Sənin məhəbbətinə daha da farklı gələr. O cavanlar, şeylər, dillər burada. Artıq cavanlıqlar da sıxırlardır, o Allah'ın əmrəsində. Allah hər kəsin canı sağ edəcək ki, bura gəlir. Qədəmlərimiz var olsun. Bu da əziyyət çəkir. Sürə hazırlanır. Ümumiyyətlə, bu günün tərtibatında hər kəsənin gələnlər başlı olmaqla, bura qədəm qədəmlər başlı olmaq xüsusunda nədir? Hər kəsənin zəhməti var. Hər kəsənin xidməti var, o zəhməti, xidməti çəkənlərin, o işi görənlərin, o işlər gələnlərin, hamısının həm vaxtı yasalaman qarşısında bir salat işləyir. Heç kim durmasın, süfrə çəkildi, tam olacaq, nuş olsun və salam aleykum. Bayram, Allah'tan sağırlarsın size. Burada iltimat var. Hacı Müzəmin devesində ne qahiyyəti var, əli qadı. Allah ona şəfa versin. Bütün xəstələrlə bir yerdə onu Allah-u Teala şəfa azizə qarışsın. Hayır deyirəm ki, heç kim gelməsin. Süfrə çəkilir, taam verilir, ehsan budur. Mən də hədiyyələri verirəm, faydiyyələ yavaş olur sizə. Ya Allah. Peygamber de var, insana bak. Vallahi daha insan söyledim, işlemiş var. Gələdim.
toprağı bir yere koymaları bunu iki bozuz konseyi İnşallah yazdı deva bu da. Sen iki dengi hesaplayacaksın. Biraz kalalım. İki dengi bakın sen yazdı. Böyle göremeyin yani. Otur, sakin yalnız. Birinci tarşın, kimin mahşinini kapıydı? Allahu Ekber! Dedim bana, Lotu, hayırlı ola! Dedim, Mahmemi, Lotu'dan çoksun girip kabrı. Utanmışam biz bir işlerden, keçmişam diye çıkaya. Ne dökersen en güve, bu da çıkarır en güve. Bağa bakarsan bağ ola, bakmazsan malladık ola. Dağ yok. Çalışın bak, özümüze bakın. Allah dedi, kim? Beni, kim özüm tanısa beni tanıyacak. Bedenimizde ne var bilir. Bilir lan, o şey biz bir şey vurursan yanır, ondan uzak ol. Yakın olsan mollayı kılıyorsan. O birincisi beni ki, seni annesi görmüşem, ona tövbe eylemişem. Atamı yandırdı seni. Dedi bana, ne demişem? Dedi sen dedim Karadigar 17 fum sesi var, 10 adasın yandına çay dögül, kokulama kulu dögül, obri sular deyip. Herkes serros teşe düştün hekime, hekim bakacak ne kadar pulum var. Pulum sardı perivot mollaya. Molla de kakşir nükülyen akromiteli. Siveci iki gekli, siveci arbat gazlı, o da denizine düştü. Dedi korkuram ben de ölerem o mesela. Sarmışım buradan, Allah'a tuğ rahmet olsun. Ben dedi namaz kılırım. Peygamber buradan bana rüşvet verir. Allah hamdü selamet olsun bu alimleri, şairleri, sinçü ve Azerbaycan çok bilmesi bir amin diyor. Allah özlerini, paralarını selamet olsun bir amin diyor. İnanın ki şeytanın beni sındırmışsınız bugün. Bu ağalar bizi buraya davet ediyor. Mehribanlık olan da şeytan pak değil. Arpa kadar zere, görmese pakıl, yine çalışar ki bitmesin takıl. Pakıl da şeytandır. Şeytan da obsküsü yok, bülüteni yok. Girişir en de jirin adamlara, sevaplılara, kullulara, aparı buğur kabre. İki kabristan taşı, durmuşlar yanaşı. Biri sordu birinden, aziz dostu söylesem. Hani cahkelalımız, güzel hoş ikbalımız, hani o şan, o şöhret, ezemetli imaret, ömrü başı getirdi, ha biz bunu ne getirdik? Komşu dedi diriyken, ne etmişi salyada, men rahmet, sen de lanet, kazandık o dünyada. Neydi senin rahmet kazan? Birinci arabı uşağından, sonra dostu yoldaşından, komşu kentte, öz kohumlarından, bir de böyle alimler ki bizi buraya davet edip ve mehribanı yarattılar. Aynen. Allah size kömü olsun, her yıl gelip burada küfteden açtan Aktepe'den aform edeyim. Sağ olun, toylarda, şaftırlarda görüşeyim, özünüzden mukayyet olun. Tutmayın ama. Bana diyenler, bana diyenler mazgimizi harap evde bas bayramı onlar bir. Tok kağını kim bana kulak asıyor, az karnı kulak asırlar. Ona göre kardeşler, bak, özür dilsem, onlar bir atoğun doğru hakkı. Eğer seni istiyorsan, özümü senden çok istiyorsan. İnanın ki bak bunu İstanbul'da İstanbul'lanlık dögül, İslam Kürt'e Aktepe dögül, İslam Kabristan'ın ölüphanı kitabı dögül. Ay sana kurban, bir morlemi bu okuyursan Arap dilini bilirsen ne okuyursan. Aya yuhudusu Kur'an'ı, edeben davet edir insani. İstesin felsefeye mentige yol, edeb ehliyle dolan ba edeb ol. Edeb insan olanın ziynetidir, imtiyazı şerefi kıymetidir. Demirem, ben sana fars ol, enem ol, kim olursan ol,
ehli edeb oyun, ehli imanı dedim, eyle beyan, ehli dilden bir edeb ve iman. Sen koca sen ne verin ben bu söhbetlerin? Sürokun çatım sen yapma. Bana gelin. Allah kocaları selamet ölürsün. İnan koca var ipek kimi, koca var köpek kimi. Bak ipek kimi olmaksın Allah'a sözü kurar. Bak bana annesi dediler ki ay hadi namazlara idman döder. Dedim ara namaz idman olsa monlar hiç karşımındır sence. Bak bana yine dedim varis ki azanı yıkıştırır hükümet. Hacı Abi Talib emir verir azan olmasın. Dedim senin kalp şairin Zerif Han yazır. Yakşı eşit azani, yaradani yazani, yerin göğün mizani, Allah-u Ekber'dedir. Söz aydın şirketi, yakşı sakla niyeti, dinin ebediyeti, Allah-u Ekber'dedir. Bir Avrupa'dan gelen buna aeroportta gelir de, arabası, evine gelir. Deyir, mene gel Azerbaycan'da azan sesi eşitmeseydin, gelin alır. Başı Avrupa'nın gözahlı şehridir. Azan sesi nedir bu? Senin düzlüğü ta acıl kişi ol ha? Ağacdan kişi ol ha? Ama biz ağaç değil, acıldı ki milyonu var, milyonu var. Eve de kendine bir mombaydı vermiyor. Acıldı. Biz ağaç değil. Deyir ki, ona göre çat. Allah size hem işi böyle çattı, ben size böyle sün, özümüzden mukayyet olun. Çok söhbetle başı da ziyandı, canı da ziyandı. Sen söhbet, eşitmişsin boğazacan. Toyzat eleyende çağırın beni, gelin vazgeçti harap edeyim. Sağ olun, Allah için köyü olsun. Sağ olun, ben çıkarım arada. Kurma abi şahı neyden السلام عليك يا خليفة الرحمن السلام عليك يا شهيد القرآن السلام عليك يا إمام الإسلام السلام عليك يا أهل بيت النبوة كما أهل الرسالة جميعا فرحمة الله وبركاته قبول زيارات رحمة الحظة ويقبل الرجال من المؤمنين والمؤمنات والمسلمين والمسلمات بالنبي آله وبالفاتحة Ah, gel yakışık bana görüşeyim. Gel görüşeyim sonra gidersiniz. Gel. Gel. O yakışıklardan gel. Yakışı gel sen de ha. Hoş gelmişsin. Gel dur. Birinci tarafı gel. Gel görürsün gel. Bu da sıra taksa, yan sıra yani. Yan burada, yan burada. Ben yan veriyorum. Aha, takmıyorum. Arkada Altyazı M.K.